Qardaş ölkə Türkiyədə daxil olmaqla 5 müxtəlif ölkədən media nümayəndələri ilk olaraq Füzuli Cəbrayıl ərazisində mina partladılmasına şahidlik etdilər. Səfər çərçivəsində jurnalistlər yenidən qurmadan sonra Zəngilanda Ağalı'da oldular. Ağalı kənd ilə yaxından tanış olan kütləvi informasiya vasitələri nümayəndələri işğaldan azad olunan digər ərazilərdə görülən işləri lentə aldılar. İki günlük səfərin sonuncu günündə isə xarici jurnalistlər Şuşaya səfər etdilər. Şəhəri qarış-qarış gəzib burada həyata keçirilən yenidən qurma işləri ilə yaxından tanış oldular. Azərbaycanın azad olunan ərazilərdə sürətli şəkildə işlər apardığı göz qabağındadır. Xüsusilə də Şuşadakı restorasiya prosesini görürəm. Buradakı dağılan ərazilər, tarixi abidələr sürətlə yenilənir. Qeyd edək ki, qardaş Türkiyədən 10 media işçisinin çəkiliş apardığı səfərdə ümumilikdə 25 xarici media nümayəndəsi iştirak edir. Nuray Mustafa, Zahir Dadaşov, Ayşən Cümşudova, ASTV Xəbər.